çox həddilərdə çox həddiliyə bölünməsi qaydası ilə seçmişəm. Deməli, mən burada yazmışam ki, bu çox həddili, bir kub çox həddilimiz var. X-i minus 2-yə böləndə qismətini verməmişəm, qalığın 18 vermişəm və m istəyirəm. Şagirdlər, burada siz nəyi bilməlisiniz? Məsələn, axı biz bilirik axı, bölünəni tapmaq üçün böləni qismətə vurub üstünə nəyə gəlirlər? Qalığı. Tutaq ki, burada bunun bir qisməti var. Qx deyirəm. Bu Qx o deməkdir ki, bir çox həddilidir. Yəni, x-dən asılı bir çox həddilidir. Onda x kubu plus mx kvadratı çıx 7x plus 4 bərabərdir olur. X minus 2 vurulsun qx. Yəni, bax, fikir verin. Qisməti vururam bölənə, üstünə nəyə gəlirəm? Qalığı. İndi sizə hazır bir qayda da deyəcəm. Bax, indi sağla solu müqayisə eləyin. Bax, gəlirəm sağda, x-in yerinə 2 yazanda, bura nə olur? 0. Onda nə qalır burada? 18. Və bu bir bərabərlikdir. Yəni, bərabərliyin sağında nə deyirsənsə, solunda da onu deməlisən. Deməli, sağda x-in yerinə 2 qoyanda 0-a bərabər olduğuna görə bura və plus 18-dən 18 qaldığına görə solda da x-in yerinə 2 qoyanda, deməli, bu cavab da nəyə bərabər olmalıdır? 18-ə. Yəni, ümumi halda belə deyirlər. X-in yerinə 2 qoy, bu ifadəni bərabərlə nəyə? 18-ə. Onda x-in yerinə 2 qoyuram. 8 plus 4m çıxılsın 14. 2 qoyuram. Plus 4 bərabərdir 0 yox. Ha, 0 üstəyən 18. Yəni 18. Onda buradan 4m'imiz nəyə bərabər olur? Deməli, nə qalacaq burada? Çıx 2 bərabərdir 18. 4m bərabərdir 20. M bərabərdir olur 5. Məsələn, sizə belə bir sual da düşə bilər. Yazar ki, x kubu tutaq ki, üstə gəl m x kvadrat, məsələn, çıxılsın 18. Deyər ki, bunun bir vuruğu, məsələn, x plus 3-dür. Məsələn, deyirəm. Bir vuruğu. Onda mən digər vuruqlarını bilmədiyimə görə, digər vuruqlar elə mötərizədə yazıram. Deyir, m-i tap. Onda burada mən nə etməliyəm? Bax, yenə bayaqçı qayda. Bax, x-in yerinə burada nə qoyanda bura 0 olurdu? 2. Onda burada da mən deyirəm ki, x-in yerinə nə qoysam bura 0 olur. Deməli, buranı 0-a bərabər eləyən qiyməti nəzərə alıram. Yəni, x bərabərdir mənfi 3. Onda gətirirəm sağda və solda x-in yerinə mənfi 3 yazıram. Bərabər eləm nəyə? 0-a. Bax, buradan da m-i tapıram. Yəqin ki, anladınız. Deməli, bu vuruğu 0-a bərabər eləyən tənliyin köklərini sağda və solda x-in yerinə yazırıq və bizə lazım olan dəyişəni də oradan tapırıq. Bəli, bəli. Çünki x dediyimiz həmin o dəyərdir. Yəni, burada baxın. X-ə nə versəydim 0 olardı? X bərabərdir 2. Deməli, bu solda da x-in yerinə nə qoymalıyam? 2. Belə. Məsələn, belə bir sual düşə bilər. Bura baxın. Takibə yazıram özümdən. 3x kvadratı plus m minus 2. Burada yazar x minus 1 vurulsun px. Bax, belə bir şey. Onda mən nə edəcəm? Bax, yenə də düşünürəm ki, bunun bir vuruğu x minus 1 imiş. Onda deməli, x-in yerinə mən nə qoysam sağ 0 olur? 1. Onda gətirirəm x-in yerinə 1 qoyuram. Baxın, fikir verin. 1 plus 3 plus m çıx 2 bərabərdir 0. Buradan da m-i tapıram. Bu qədər bəsit. Bəzən, məsələn, ola bilər maraqlı bir sual kimi belə düşə bilər. Biraz bunu qüvvətin böyüdüm. Burada da 1-2 əmsal yazım. Ta ki, ax minus 4. Bərabərdir yazar ki, x kvadrat minus 2x minus 3 vurulsun px. Deyər ki, aynən beni tap. Onda yenə də eyni məntiqdir. Biz deyəcəyik ki, buranı 0-a çevirən x-lər nələrdir? Yəni, burada mən nə həll edəcəm? Kvadrat tənliyi bu da həll edəcəm. Onda x-in biri nəyə bərabər olur? Mənfi 1-ə. Digəri nəyə bərabər olur? 3-ə. Deməli, gətirirəm solda x-in yerinə bir dəfə mənfi 1 qoyuram. Bərabər eləm 0-a. Çünki x-in yerinə mənfi 1 qoyanda bura 0 olur. Bir dəfə də x-in yerinə 3 qoyuram. Onda 3 qoyanda olur 27 plus 9b plus 3a çıx 4 bərabərdir 0. Bax, buradan tənliklər sistemi alıram. Oradan da aynən b tapılır. Belə. Keçək növbəti sual tipinə. Baxın, belə bir sual seçmişəm. Deməli, yazmışam ki, 10 üstü x bərabərdir 6 çıxılsın a çıxılsın a kvadrat. Tənliyin həlli yoxdur. Sa, a-ların tam qiymətlərinin cəmini tapın. Baxın, buraxılış imtahana gələ biləcək maraqlı sual tipidir. Burada bir x var, bir də a var. Bəs tənlik nədir? Tənlik x-dən asılıdır, şagirdlər. Yadınızda saxlayın. X axtarılır. Və sənə deyir ki, belə bir x yoxdur. Yəni, elə bir x yoxdur ki, burada yerinə yazasan bərabərlik ödənə.
Tənliyin kökü yoxdur. Sən də burada çaşma. Yəni kvadrat tənliyi deyil, diskriminantı mənfi götürəsən. O tipli tənliyi deyil. Bu məntiqi tənliyidir. Deməli mən burada nə edirəm? Qiymətlər oblastından danışıram. O nə deməkdir? 10 üstü x. 10 üstü x bir qüvvətdir də. Onun üstünə mən bir dəyişən yazıram. Yəni bir ədəd yazıram, hesablayıram. Bu 10 üstü x həmişə sıfırdan böyükdür. X-ə nə verirsənsə ver. Heç vaxtı sıfıra bərabər deyil, heç vaxtı sıfırdan da kiçik deyil. X nə olur olsun. Deməli bunun həllinin olması üçün, bax bu sağdakı ədəd mənfi yox, sıfır da yox. Sıfırdan böyük olmalıdır, yəni müsbət olmalıdır. Həlli olsa. Amma mənə deyir ki, bunun həlli yoxdur. Onda bunun həlli yoxdursa, bunun sağı nə olmalıdır? Ya sıfır ya da sıfırdan kiçik. Deməli mən bu bərabərsizliyi həll etməliyəm. Burada tam qiymətlərin sayını istəyirəm. Suallar, şərtlər özümdən hazırlamışam. Əlavə danışmaq üçün. Nə edirəm? Bunu həll edirəm. İndi baxın, bunu mənfiyə vuracağım. Və bu böyük bərabərdir 0 olacaq. Və bu da nədir? Bərabərsizlik. Bu bərabərsizliyi mən necə həll edirdim? İntervallar üsulu ilə. İntervallar üsulunu da yadınıza salın. Ax kvadrat plus bx plus c sıfırdan böyük olanda bunu biz vuruqlara ayıra bilirdiksə bu bərabərsizlik haqqında ümumi fikir deyirdik. Yəni intervallar üsulu ilə həll edirdik. Və necə yazırdıq? A vurulsun x çıxılsın x1, yəni köklərini tapırdıq. X çıxılsın x2. Yəni kökləri aparırdıq, burada yerinə qoyurduq. İndi burada da köklərini tapsanız biri görürsünüz mənfi 3'dür, biri də 2'dir. Viet teoremi ilə də görünər. Və bunu biz necə həll edirdik? Bərabərsizlərin də intervallar üsuluna çox diqqətli olmalısınız. Burada x1, x2 yazılırdı. Burada müsbət, bura mənfi, bura müsbət. Yəni ədədləri aparıb yerinə qoyurduq. İndi bizə sıfırdan böyük bərabərliyi lazımdır. Yəni bu ifadənin mənfi yox, müsbət olduğu yerlər lazımdır. Bir buraydı, bir də buraydı. Belə. Məsələn, bu sualı mən deseydim ki, bunun həlli var. A-ların sayını tap. Onda o nə vaxt həlli olardı? Bura sıfırdan böyük olsun. Onda bunu da həll eləyərdim. Yəni bu dəfə mənfiyə vuranda bu bərabərsizliyi həll eləyərdim. Bu bərabərsizlik hara düşəcək? Bura. Yəni mənfi 3'dən 2. İndi deseydi tamların sayını tap, oturub orada sayı tapardıq. Yəni ki anladınız. Məsələn bu belə bir maraqlı məntiq ilə düşə bilər şagirdlər. Məsələn bax yazar ki 2'nin üstündə x kvadrat plus 3 bərabərdir a minus 5. Deyər ki a-nın hansı qiymətində bunun həlli yoxdur. Nəyə diqqət yetirmək lazımdır? Bax bu çaşdırıcı sual tipidir. Mən deyərdim ki, bəzi müəllimlər də burada çaşa bilər. Nədə? İndi diqqətli olun. Baxın, o bayaqki fikrə görə düşünür ki, 2'nin qüvvəti sıfırdan böyük idi. Onda bunun həllinin olmaması üçün a-5 sıfırdan nə olmalıdır deyir, kiçik. O bayaqki məntiqlə. Amma nəyə fikir vermir? Axı dedim, qiymətlər oblastından danış. Qiymətlər oblastıdır nədir? Burada həm də kvadratik funksiya var. Fikir verin, x kvadrat plus 3. Bu x kvadrat plus 3'ün ala biləcək ən balaca qiymət 0 qoyanda 2 üstü 3'dür. Yəni bu 8'dən böyük bərabər olmalıdır həmişə. Əgər həlli varsa onun ala biləcəyi yer ən azı 8'dir, sonra da 8'dən böyüyür. Bəs mən axı indi burada deyir ki, bunun həlli yoxdur. Onda nə edəcəm? Bu dəfə a-5'i 0'dan kiçik bərabərdir yox. 8'dən kiçik götürəcəm. Yəni bunun əksini götürəcəm. Gördünüz mü məntiqi? 0 rol oynamadı. Bunun ala biləcək qiymətlər var idi şagirdlər. Çünki mən, məsələn, bu ifadə bərabər ola bilməz ki 2'yə. Bu 2'yə heç vaxtı bərabər ola bilməz. Çünki yuxarısına 1 yazsa x kvadrat mənfi 2 ola bilməz. Onda nə edirik? A kiçikdir, nə olur? 13. Onda 13'dən kiçik olan ilk tam ədədi bizdən istəsəz, yerinə nə yazacaqsınız? 12. Baxın, bu sual buraxılış imtahanlarına gəlsə, çoxu burada səhv edər. Bunda diqqətli olun. Yəqin ki anladınız. Yəni verilən funksiyanın sağ funksiya deməyə bərabərliyin sağında solunda bir qiymətlər oblastı araşdırırsınız. Üçüncü sual tipimiz Əbu və Köp qaydalarına aiddir. Deməli yazıb A və B qarşılığı sadə ədədlərdir. Nə idi qarşılığı sadə ədədlər? Yadınıza salın. Qarşılığı sadə ədədlər ortaq natural böləni 1 olan ədədlər idi. Və yaxud da ki onları vuruqlara ayıranda ortaq vuruq olaraq gözümüz cəmi 1 görürdü. Doğru danışıram. Deməli, onda əbob ortaq olan vuruqların hasili olduğuna görə bu əbob burada qarşılıq sadədə cavabı nə olurdu? 1. Çünki də ortaq vuruq 1'dir. Bəs əkob nə olurdu? Yəni əbobumuz qarşılıq sadə ədədlər üçün 1'dir. Çünki ortaq vuruq orada 1'dir.
Bəs əkov nə olurdu? Əkov ortaq olan vurğuları ortaq olmayan vurğulara vurduğumuza görə əkovumuz da olurdu A vur B. Yəni sizə belə də bir bərabərlik versəydi, siz suallarda fikir verin. Onda deyərdik ki, bu ədədlər qarşılığı sadədir. Onda gətirir yerinə qoyuruq. A vur B'dir. Plus burada 26'dır. Burada A vur B'dir. Minus 1'dir. Bərabərdir 4'dür. Şimdi bu tənliyi mən həll eləməliyəm. Çünki yenə də bərabərlikdə hərf varsa bu nədir? Tənliyidir. Onda çarpaz bunu vuraq. 4AB çıxılsın 4. Sağa sola ataq bunları. Baxın, yenə də məntiqi sualdır. Diqqətli olun. Bərabərdir eləyir 10. İndi bu nə aldıq? Biz aldıq ki, iki qarşılığı sadə ədədin hasili 10'dur. Şagirdlər kim deyər? Bunlar hansılardır? Mən şərhləri oxuyuram. Bax, iki qarşılığı sadə ədədin hasili 10'dur. Ədədlər hansılardır? Əslində hamısı şifahi tez deyərsiniz. Biri nədir? 1'dir. Biri 10'dur. Biri nədir? 2'dir. Biri də 5'dir. Amma 1 ilə 10 da var ha. İndi deyir maksimum tapın. Maksimum nə qədər eləyəcək? 11. Amma fikir verin. Ola bilərdi siz alardınız ki A vur B bərabərdir 24. Onda nə deyərdiniz? Siz burada hasili 24 olan ədədlər axtarmırsınız ha. Qarşılıqlı sadə ədədlər vuraq bir-birinə 24 olsun. Yəni məsələn 2 ilə 12-ni siz seçə bilməzsiniz. Deməli nə deyə bilərsiniz? 1 ilə 24, bir də 3 ilə 8. Burada diqqətli olun. Qarşılıqlı sadə ədədlərin ortaq vurğuları yalnız nədir? 1'dir. Bunu unutmayın. Maraqlı sualdır bu. Bax, çox gözəl bir sual için seçmişəm. Niyə 3-8 ola bilmir? Olar. 3'dən 8 qarşılıqlı sadə ədədlərdir. Siz qarşılıqlı sadəni sadə ilə qarışdırmayın. Yəni düşünməyin ki, 8 mürəkkəb ədəddir. O onunla əlaqəsi yoxdur. Qarşılıqlı sadə ədədlərdə ortaq vurğular yalnız 1 olur. Bir parabola sualı vermişəm. Bu parabola için biraz için ətraflı danışacağım. Topluda olmayan tiplərdən də danışacağım. Diqqətli olun. Deməli burada yazıb ki, bizim bu parabolamız yalnız hansı rüblərdən keçir? 3 və 4-cü rüblərdən keçir. Bax, diqqətli olun. Maraqlı sualdır. Sual necə qurulur? Biz bilirik ki, parabola, məsələn, bir qrafik için çəkəcəm. Ən bəsit formada tutaq ki, budur. Məsələn. Onda biz nə deyirdik? Deyirdik ki, ax kvadrat plus bx plus c bir parabola funksiyasıdır. Və məsələn, sırf bu şəkil üçün qollar yuxarı idi. Yəni, A nə idi? Müsbət. Amma bir dənə diqqət yetirin. Bu neçənci rüblərdən indi keçir? 1, 2, 3, 4. Sözlərə yaxşı fikir verin. Baxın, mənə deyir ki, 3 və 4-dən keçsin. Bax, mən bunu çəksəm aşağı, bax, belə yazsam, yəni 3 ilə 4-ə yatsam, indi bu bütün rüblərdən keçir. Yəni, dediyi şərti ödəmir. Bəs onda necə olmalıdır? Bax, diqqətli olun. Onda bu yalnız və yalnız qolları aşağı olmalıdır. Bax, belə olmalıdır. Bax, indi mən bunu istədiyim kimi buralara aparıb gətirə bilərəm. Görürsünüzmü? İstədiyim kimi. Yuxarı qaldıra bilmərəm. Bax, buralarda olacaq. Bildiniz? Deməli, onda bu parabolanın qolları olur aşağı. Təpə nöqtə ordinat oxu üzərinə əslində düşmür. Ehtiyac yoxdur. Baxın, tutaq ki, burada da ola bilər. Burada da ola bilər. Bax, indi neçənci rüblərdən keçir? 3-dən 4-dən. Onda mən yalnız nə deyərəm ki, sırf bu üçün, bu yazılan bir ifadə üçün, çünki bunun B-si 0'dır. Onda mən deyərəm ki, qolları aşağıdır. Qolları da aşağı olması A-dan asılı idi. Bunun da adı kvadratın yanındakı əmsalıdır. Deməli, mən bunu kiçikdir, 0 götürərəm. Və yadınızda saxlayın, əgər burada parabola sözü demirsə, ya da ki, kvadratik funksiya sözü demirsə, onda bu A-sı 0 da ola bilər. Yəni, bunu 0 da götürə bilərik. İndi mən paraboladan danışdığıma görə bunu mən mənfi götürürəm. Yəqin ki, anladınız. Çünki qollar aşağıdır. Onda burada nə qalacaq? Mənfi 2A kiçikdir, mənfi 15. A böyüdür, 7,5 olacaq. İlk anı istədiyimə görə A-ya nə verirəm? 8. İndi şagirdlər, burada siz üçün biraz əlavə danışacağım. Bizim növbəti dərslərimizdə ehtimal dərsi üçün keçərəm, narahat olmayın. Baxın, diqqətli olun, 2 dənə qaydaya fikir verin.
Birini öyrəşibsiz, yəni ancaq toplu işləyibsizsə, amma digərini öyrəşməyibsiz. İki cür təpə nöqtədən danışa bilər. Deyər ki, parabolanın təpə nöqtəsi apsis oxu üzərindədir. Və yaxud da bəzən də deyər ki, parabolanın təpə nöqtəsi apsis oxunun üzərindədir dedisə, digər sözdə də belə deyə bilər. Parabola apsis oxuna toxunur. Təpə nöqtədən danışmaz. Bu iki sözü yadınızda saxlayın. Onda bu gələr ya belə olar. Gördünüz, toxundu. İndi bundan oynamaq olar. Bu burada ola bilər, burada ola bilər, burada ola bilər. Belə. Və yaxud da ki, qollar aşağı da ola bilər. Baxın, belə də ola bilər. Onda biz nə deyirdik? Biz deyirdik ki, bu nə vaxt olar? Bu o vaxt olar ki, təpə nöqtədən danışırıq. Təpə nöqtə gəlib düşüb hara? Bura. Bunu da yadınıza salın. Bunun təpə nöqtələri hansı düsturlarla tapılırdı? Şagirdlər, elə ola bilər, bəlkə elə sizə sadəcə təpə nöqtə düşəcək. X təpə nə ilə tapılırdı? Mənfi B bölünsün 2A ilə. Y təpə nə ilə tapılırdı? 4 dənə AC çıx B kvadratı bölünsün 4A ilə. Bunlar parabolanın təpə nöqtələri idi. İndi görürsünüz ki, parabolanın təpə nöqtəsi düşüb hara? Apsis oxu üzərinə. Onda bu Y təpə nə olur? 0. Y təpə də 0 olmaq üçün onun sürəti 0 olur. Yəni diskriminantı 0 olur. Ona görə yəqin ki, çox uzun əzbərindədir. Deyirdik ki, parabolanın təpə nöqtəsi apsis oxu üzərində olanda diskriminant olur 0. Və yaxud da ki, parabola apsis oxuna toxunanda diskriminant olur 0. Yəni bu ABC-dən əslində asılı deyildi, diskriminantdan asılı idi. Diqqətli olun. Amma burada desək ki, parabolanın təpə nöqtəsi ordinat oxu üzərindədir. Bax, belə sual o qədər də siz görməyibsiniz. Ona görə ya şəkliniz belə olar. Məsələn, bu yuxarı aşağı gedə bilər. Baxın, belə ola bilər. Ya da qollar aşağı ola bilər. Belə ola bilər. Nə deyir? Parabolanın təpə nöqtəsi hardadır? Ordinat oxu üzərindədir. Onda kimin üzərində isə digəri 0 olurdu. Yəni bu dəfə kim 0 olacaq? X təpə. Burada kim 0 idi? Y təpə. Kimin üzərindəsə digəri 0 idi. Onda X təpə 0-dırsa mənfi B bölü 2A da bərabərdir 0 olurdu. Ona görə yalnız B 0 olurdu. Və diqqətli olun. Deməli, parabolanın təpə nöqtəsi ordinat oxu üzərində olması üçün yeganə şərti nədir? B-nin 0 olması. Bunun üçün suallar üçün qurarlar. Diqqətli olun. Mənfiyə böləndə işarə dəyişilir. Diqqətli olun. Bərabərsizlərdən də məntiqi mənfiyə böləndə işarənin dəyişməsidir. Məsələn, buna aid bir sual qurum seçsin. Yazır Y bərabərdir. Məsələn, x kvadrat, tutaq ki, 3x kvadrat plus b minus, məsələn, 7 vurulsun x plus 6. Deyir ki, parabolanın təpə nöqtəsi ordinat oxu üzərindədir. Belə bir cümlə deyir də. Sənə nə lazımdır? Burası 0 olmalı. Çünki bunun b x-in yanındakı idi axı. Yəni b oldu 7. İndi mən ən bəsitini qurdum. Ola bilər, maraqlı sual orada gələ bilər. Paraboladan yəqin ki, mütləq bir sual hökmən orada olacaq. Qrafiklə də gəlmə ehtimalı çoxdur şagirdlər. Gəldik düz xətlərin perpendikulyar olmasına. Kim yazar şərhlərdə? Düz xətlər nə vaxt perpendikulyar olur? Hansı şərt daxilində perpendikulyar olur? Yazın hələ. Yazın hələ. Yox. Perpendikulyar olur. Düz xətlər perpendikulyar nədir? Onlar arasındakı bucaq neçə dərəcədir? 90 dərəcədir. Perpendikulyarlıq budur. Bəli. Yadımıza salaq. Y bərabərdir K1 vurulsun X plus B1. Y bərabərdir K2 vurulsun X plus B2. Bunlar o vaxtı perpendikulyar olurdu ki, nə olsun? K'ların hasili olsun -1. Bəs K nə idi? Y bərabərdir yazılanda X-in yanındakı əmsalıdır. Y bərabərdir yazılanda. Ona görə elə mən elə də yazmışam. Baxın, bu birincinin K'sıdır, bu da ikincinin K'sıdır. Deməli, bunların hasili nə olmalıdır? -1. İndi sualın gözəlliyinə baxın. P'lərin cəmini istəyirəm. Deməli, mən vurub bunu açmalıyam.
Bir tərəfli yığsaq oldu 14. İndi hökman deyilsən buradan P-ləri tapasan. P-ləri istəmir. P-lərin cəmini istəyir. Bu da yenə nədir görürsünüz üçün? Kvadrat tənli idi. Bu kvadrat tənlində də Viet teoreminə görə P1 plus P2-ni yazırıq. O da eləyir mənfi B böl A. Yəni nə qədər eləyir? 3,5. Baxın, bu da məntiqi sualda. Çünki şagirdlər düz xəttlərin Viet teoremi ilə əlaqəsini qurur. Özdə ətraflı yazılı cavab tələb olunan tapşırıqlara gələ bilər. Ümumən bir dənə funksiya ətraflı yazılı tələb olunan tapşırıqlarda olacaq. Onun lap həndəsi mənasını da quracaqlar. Diqqətli olun. Bəs düz xətlər nə vaxtı paralel olurdu? Paralellik şərtiniz idi. K-lar eyni olsun, amma B-lər nə olsun? Fərqli olsun. Bəs düz xətlər nə vaxt üst-üstə düşürdü? Yəni ikisi də eyni olurdu. K-lar da eyni olsun. B-lərdə nə olsun? Eyni olsun. Bu perpendikulyarlığına diqqətli olun. K-ların hasılı nə olmalıdır? Mənfi 1. Aleyküm salam. Yəqin ki anladınız. Bir də yəni nəyə yadınızda saxlayın? İndi qabaqda buna aid sual seçmişəm. K vurulsun x plus b-də. Dedik K nədir? Bucaq amsalı. Bu bucaq sözü nə deməkdir? Bucaq amsalı o deməkdir ki, bu düz xətdir. Məsələn, mən tutaq ki, bunu belə çəkirəm. Bu düz xətdir. Bura x, bura y. Düz xəttin OX oxunu ilə, amma OX oxunun sağa təqrəbin hərəkəti istiqaməti ilə əməliyyat edir. Bucağa var burada bir alfadır. Bu alfanın tanyesi idi. İndi birazdan bizə suallarda lazım olacaq. Buna biz K deyirdik. Şagirdlər ispat buraxılış imtahanına düşmür. Ona görə mən bir isbatdan danışmayacağım. Gələk bu suala. Paralellik və paralellik idi, üst-üstə düşmək idi, bir də kəsişmə idi. Bunlar tənlilər sistemindəki həllərin olub olmaması, yeganə həllin olması, sonsuz sayda həllin olması, plus həllin olmaması ilə izah etmək olur. Amma perpendikulyarlıq üçün iki düz xətt arasındakı bucaq anlayışını bilməlisiniz. Şagirdlər, bax bu düsturları bəzən sizə verərlər elə bir bərabərlik, oradan rahat x ilə y tapa bilməzsiniz. Yadınızda saxlayın, rahat x ilə y tapılmaz. Bəzən heç ümumiyyətlə tapılmaz. Yəni elə x ilə y görməzsiniz. Kompleks ədədlər meydanında təşkil olunur o suallar. Yəni heç kompleks olub olmaması da bizə o qədər də maraqlı deyil. Digər bunları tapın. Mən həmişə izahlarda görürsünüzsə sizlər üçün nə deyirəm? Deyirəm ki, kubku gördünüz. Nələri yazın? Köməkçi bu düsturları yazın. Bu düsturla yazmaq kifayət eləyir sizə. Sonra bunun minusu necə idi? Bu da belə idi. Diqqətli olun, plus olanda necə olurdu, minus olanda necə olurdu. Mən ümumi bir neçə düsturda sizin yazacağım. X kvadrat plus y kvadrat üçün nə yazırdıq? X plus y-in kvadratı çıx 2xy. Bəs bunun minusuna necə yazırdıq? Minusun kvadratı plus 2xy. Bax bunlar bir dənə də yazım, dördüncüsünü də yazım. Bu da lazım olacaq. Cəm ilə fərq arasında əlaqə. Bunlarda həm tənlilər sistemində, həm də çox hədlərdə, cəbri kəsirlərdə çox istifadə etdiyiniz hesablamaya aid olan sual tiplərində istifadə edirsiniz. Vurğuları ayırma deyil. İndi bitdi də. Məsələn, bu sual tipi, buna aid sual tipi çox gələ bilir. Şagirdlərdə vaxtını harda itirir? Həm x-i, həm y-i ayrı-ayrı tapmağa çalışır. Buna deyirəm, plusla minus arasında əlaqə. Məsələn, bunun Viet teoremindən görə yazılışı belə olar. Köklər cəminin kvadratı, köklər fərqinin kvadratı, üstəgəl 4 dənə köklər hasili. Vietdə bu belə istifadə oluna bilər. İndi deməli birinci sual hazır. Deməli bu olacaq 5-in kubu çıxılsın 3 vur, 2 vur 5. Bu da nə qədər olacaq? 125 çıxılsın 30. Bu da nə eləyəcək? 85 mi eləyəcək, yoxsa 95 mi eləyəcək? 95. Bu hazır. Amma bu daha biraz maraqlıdır. Bunun üçün nə eləyəcək? Biz köməkçi kvadrat düsturlarından istifadə eləyəcəyik. Gəlin bunları biraz aşağı atım. Qalsın burada. Deməli bunun üçün biz kvadratın düsturlarından istifadə eləyəcəyik. Birinci yazacağıq ki, bunu hesablayaq. Çünki niyə? Niyəsini də bilin.
Çünki bu üstü 4'lər kimlərin kvadratıdır? Kvadratların kvadratlarıdır. Bax, bunun kvadratı hasilin 2 misli. Deməli, altda da yenidən də bunu hesablayacağım. Addım-addım gedəcəyik. Deməli, də olacaq x plus y 5'dir. 5'in kvadratı çıx 2 vur 2. Bu da eləyəcək 25 çıx. Neçə şagirdlər? 4, 21. Gətirib burada yerinə qoyacaq. 21'in kvadratı. Çünki bax, bunu hesabladım. Çıxılsın 2 vurulsun 4. Bax, bu üstü 4'lər daha da maraqlı olur. Orada diqqətli olmaq lazımdır. Kub üçün yenə də deyirəm. Bu düsturları bilin. Bax, bunu silirəm. Kub üçün bu iki düsturu bilin. Çox mütləqidir, vacibdir. Vaxtınıza qənaət eləyəcəksiniz. Bir də plusla minus arasında da mütləq bu düsturu bilin. Bax, bunun da çox bilməyinizə ehtiyacı var. Yəni, məsələn, bax, tənliklər sistemində suallar vardı. X plus y kök altında məsələn deyir 71'dir. X minus y kök altında 31'dir. Deyir x y hasilini tapın. Çoxu neyniyər? Həm x'i tapar, həm y'yi tapar, sonra aparar yerinə qoyar. Uzun gedər. Amma gətirin burada yerinə qoyun. Olur 71. Çünki kök altında 71'in kvadratı. Burada olur 31. Plus 4xy. Burada kifayət eləyir. Yəqin ki, anladınız. Belə. Əlavə sualınız varsa bunlara aid yazın şərhdə. Bax, belə bir Euler Venn diaqramına aid sual seçmişəm. Deməli, yazmışam A, B və C ilə uyğun olaraq bu tənliklərin köklərinin çoxluq ilə işarəsini yazmışam. Bəli, Rəqsanə müəllim, elə də yazmaq olar, amma bir dəfəlim çaşmamaq üçün elə addım-addım getdik. Yazır ki, x kvadrat çıxılsın 5x plus 6 tənliyinin kökləri. Təbii ki, siz bunu Vietnə və yaxud da diskriminatorla həll eləyə bilərsiniz. Hər kəs həll eləyə bilər yəqin ki. Onda biri olur 2, biri də nə olur 3. Yəni, A çoxluğu olur 2 ilə 3 elementlər. Sonra B çoxluğu modul tənliyidir. Şagirdlər, modul tənliyi necə həll eləyirlər? Modul tənliyi həll etmək üçün bir dəfə deyirik bu ya 5 imiş. Onda x neçə olur? 12. Bir dəfə deyirik bu da mənfi 5 imiş. Çünki mənfi 5'in də modulu 5 olur. Buradan x olur 2. Deməli, B çoxluğun da elementləri oldu 2, 12. Sonra, indi moduldan bir dənə də maraqlı sizə tənliyi izah edəcəm. Sonra bir də x kvadrat çıxılsın 9 bərabərdir 0 tənliyinin həlli var. Bu ən bəsitidir. Kvadratı 9 olan nə imiş? Sağ atanda 3'ünə mənfi 3. İndi deyir ki, bunları birləşdir. Bunları birləşdirəndə bəzən şagird çəkər, deyər ki, 2 dənə burada var, 2 dənə burada var, 2 dənə burada var, 6 dənə. Səhvi harda eləyir? Çoxluqları birləşdirəndə elementlərin hərəsi təkrarlanmır, bir dəfə yazılır. Çünki çoxluq da hər bir element yeganə olur. Yəni, ortaq olanları yalnız bir dəfə yazırsınız. Olur 2, 3, bax bu 3'ü də bir dəfə yazıram, fikir verin. Bu 2'ni də bir dəfə yazıram. Sonra 12, sonra da mənfi 3. Baxın, görürsünüz, çaşdınız. Deməli, neçə dənə kök olur? Burada birləşdirəndə 4 dənə ədəd olur. Deməli, mən də n-i istəyirəm. N nə idi? N say idi. Neçə dənə say oldu? 4 dənə. Bax, məsələn, indi gedib çoxluqdan sizə belə deyərdi. Deyərdi, birləşmənin neçə alt çoxluğu var? Birləşmənin neçə alt çoxluğu var? Uşaqlar, çoxluğun alt çoxluqlarının sayı düsturu nə idi? 2 üstü n açıq 1. Bax, buna aid burada əlaqəli bir sual qura bilərlər. Niyə çıx 1? Mən köklərdən danışıram. Deyərdi, köklərdən ibarət neçə alt çoxluq qurmaq olar? Köklərdən ibarət. Köklər orada olmalıdır. Mütləq orada ədəd olmalıdır. Boş çoxluğu götürə bilmərik. Yəqin ki, anladınız. Amma boş 2 üstü n deyəndə çoxluğun bütün alt çoxluqlarının sayı idi. Yəni, birləşdirəndə hamısını 1-1-1-1 oturub toplanmırsan, yəni sayı olaraq. Ortaq olanları yalnız bir dəfə yazırsan. 8-ci sual. Şagirdlər, yenə də elə ədədlər vermişəm. Onları şifahi tapa bilmirsiniz. Siz burada modul görən kimi, ümumiyyətlə bax köklərdə, həqiqi ədədlərdə, tənliklər sistemində, bərabərsizliklərdə, yəni harda modul varsa, modul görən kimi sizin məntiq olaraq bunu axtarmalısınız. Modulun içərisi müsbət olanda özü çıxacaq. Bütün cəbr mövzusunda modulu belə anlayın.
İçərisi mənfi olanda əksi çıxacaq. Ona görə mənə A ilə B-nin işarəsi lazımdır. Görün bunun işarəsi nədir? Çünki A ilə B-ni tapa bilmirəm rahat olaraq buradan. Hə. Şərtlər cəm mənfi imiş, amma hasil müsbət imiş. Hasil müsbətdirsə bunlar ikisi də eyni işarəlidir. Ya hər ikisi müsbətdir, ya da hər ikisi mənfidir. Çünki müsbəti müsbətə vuranda müsbət eləyir. Mənfini mənfiyə vuranda müsbət eləyir. Axı bu ödənməz. Niyə ödənmir? Çünki 2 ədəd müsbətdirsə toplayanda da müsbət olardı. Amma yuxarıdakı şərtdə mənə nə verib? Mənfi. Cəmin mənfi olmasını verib. Deməli sual bitdi də. Niyə bitdi? Çünki hər ikisinin mənfi olmasını biz gördük. Onda nə edəcəm? Burada mənfidir, burada mənfidir. Mənfi olanda deyirdim nəyi çıxır? Əksi. Nə yazılıbsa onun əksi. İndi burada B yazılıb, B-nin əksi mənfi B eləyir. Burada A yazılıb, onun əksi mənfi A eləyir. Bunda orta məxrəc cəhətində mənfini 3 ilə çıxardığında B kvadrat üstəyər A kvadrat qalır və burada da AB qalır. Bunu da hamınız bilirsiniz. Bayaq yazdıq. Dedik bunu biz plusla necə yazacağıq? Plusun kvadratı çıxılsın 2AB. Onda burada necə olacaq? 36 çıx 6 böl 3. Bunu da hesablayanda olacaq mənfi 10. Deməli modul ki gördünüz. Siz nə axtarmalısınız orada? İçərinin mənfi və ya müsbət olmasını. Yəni ona qərar verməlisiniz ki, görəsən bu müsbətdirmi, görəsən mənfidirmi? Müsbət olan da özü çıxır, mənfi olan da əksi çıxır. Bax yenə də belə bir şey seçmişəm. Yəni köklərə aid də seçmişəm sizin üçün modul. Məlum məsələdir ki, bu müxtəsər vurma düsturudur. Bu A-3-ün kvadratıdır. 3B-nin daha doğrusu. İndi şagird harada səhv eləyər? Elə yazar A-3B. Yadınızda saxlayın. Kök altı ifadələrdə, məsələn kökün altında bir hər hansı bir x kvadrat olanda bunu x ilə çıxartmırsınız, modulla çıxardırsınız. Yəni burası ki cüt oldu, nə çıxır? Modul çıxır. Cavab mənfi ola bilməz. Ona görə burada da kvadrat kök olduğuna görə buradan modul A-3B çıxır. Buradan 4 modul B çıxır. Hərf çünki bilmirəm, işarə hələ baxacağım. Buradan da 5 modul A çıxır. Yəni 5A çıxmır. Modul da çıxır. İndi fikir verin bunlara. A mənfiymiş, B müsbətmiş. Çalışırsansa A-nı mənfi 1 götür, B-ni məsələn 1 götür. Problem deyil. Yəni apar yerinə qoy alınacaq. Gətirirəm onda burada yerinə qoyanda bura mənfi eləyir. B müsbətdir, müsbət eləyir. A mənfidir, mənfi eləyir. Mən bayaq nə dedim? Dedim içəri mənfidirsə əksi çıxır. Deməli burada da bunun içərisi mənfi olduğuna görə 3B minus A çıxır. Bura müsbətdir, özü çıxır. Bura mənfidir, əksi çıxır. Bunu sadələşdirirəm. Yəqin ki anladınız. Bir də nəyə fikir verin? Tək dərəcə olanda şagirdlər modul rol oynamır. Bu x-dir. Çünki məsələn 3-cü dərəcədə mənfi 64, 64 4-ün kubudur. Mənfi olanda mənfi 4-ün kubudur. Bunun cavabı nədir? Mənfi 4. Amma cüt dərəcə olsa, yəni məsələn 4-cü dərəcə olsa, onda bu olur modul x. Bunu unutmayın. Gəlin belə bir suala. Deyərdim ki, düşsə çoxu çaşar bu sualda. Çünki topluda bunun bir tipinə öyrəşirsiniz. Yazıb tənliklər sisteminin həlli var. Siz nə öyrəşmişdiniz? Yeganə həlli var, həlli yoxdur. Belə sözləri öyrəşmişdiniz. Mən sadəcə burada deyirəm həlli var. Şagirdlər, bu kvadrat sistemdir. Siz burada heç vaxt nisbət yazmayın. Nəyin nisbəti? O öyrənib sizə dəyişəni bu A1, B1 söhbəti dərəcəsi 1 olan xətti tənliklər sistemi. Elmi dildə deyirəm. Bax, bu sistem. Bunun həlli var, həlli yoxdur, son sayda həlli var. Nisbətlər yazırdınız. O deyil bu. Niyə o deyil? Çünki burada hasil var. Yəni bir çoxadili şəklində bu kvadrat sistemdir. Bu dərəcəsi 1 olan sistem deyil. Biz dərəcəsi 1 olan sistem üçün nisbət yazırıq. Onda nə edəcəm? Biz kvadratik sistemləri həll eləyəndə əvəz etmə üsulu ilə həll eləyirdik. Bax, bunu tapıram buradan. Gətirirəm aşağıda yerinə qoyuram. Və bunu vurub açıb bir tərəfli yığanda belə bir tənlik alıram. Bəs bu tənlik nə idi? Bu tənlik kvadrat tənliyi idi.
Şagirdlər. Bəs kvadrat tənliyi necə həll edirdik? Təbii ki, diskriminantla həll edirdik. Onda mən, diqqətli olun bir dənə burada. Bu tənlilər sistemindən danışanda gəlib bu kvadrat tənliyindən danışacağım. Məsələn, mənə desək ki, bunda diskriminantı bilirik necə tapılır. A kvadratı çıx 36. Yəni diskriminant necə tapılırdı? B kvadratı çıxılsın 4 vur. A vur C. Baxın, mənə desək ki, 1, 3 dənə sual, 4 dənə sual gələ bilər əslində burada. Bax, mənə desək ki, bu tənliklər sisteminin yeganə həlli var. Tənliklər sisteminin yeganə həlli var. Yəni, deyir ki, A-nın hansı qiymətində tənliklər sisteminin yeganə həlli var. Belə bir sual. Topluda görmüşdünüz. Onda diskriminantı normal idi kvadrat tənliyinin bir həllinin olması üçün. Niyə kvadrat tənliyi? Çünki mən bu tənliyi gətirdim, bu hala saldım. Yəni, bu tənliyin nə kökü olacaqsa, aparıb yuxarıda əvəzləmədə yerinə qoyub y-ləri də oradan tapacam. İndi deməli diskriminant 0 olmalıdır ki, bu tənliyin bir dənə x olsun, aparıb yerinə qoyanda da bir dənə y olsun. Deməli a kvadrat bərabərdir 36. A da olur nə? 6 mənfi 6. Deməli şərtlər a ya 6 imiş ya mənfi 6 olanda verilən bu tənliklər sisteminin yeganə həlli olur. Ola bilər sizə ikinci desin ki, bu tənliklər sisteminin həlli yoxdur. Bax, belə bir sual versin. Bunu topluda görməmişdiniz. Deməli, tənliklər sisteminin həllini təkrar deyirəm. Gətirmişəm kvadrat tənliyə. Deməli, kvadrat tənliyin həlli olmamalıdır ki, onda tənliklər sisteminin də həlli olmasın. Onda kvadrat tənliyin nə vaxtı həlli olmurdu? Diskriminant mənfi olanda. Yəni, a kvadrat çıx 36 ikisi 0-ın bərabərsizliklərlə həll eləyəcəm. Daha bu tənliyi olmayacaq. Alınan nəticə bərabərsizlik olacaq. İntervallar üsulu ilə həll eləyəcəm. Və bu 2. Üçüncü, bu qeydləri yaxşı apararsınız. Bizə deyək ki, bu tənliklər sisteminin 2 müxtəlif həlli var. Və yazır ki, bu tənliklər sisteminin 2 müxtəlif həlli var. Onda mən də gəlib deyirəm ki, bu kvadratın, bu kvadrat tənliyin 2 müxtəlif həlli var. Onda 2 müxtəlif həlli nə vaxt olur? Və yazıram 2 müxtəlif həlli var. Kvadrat tənliyin nə vaxt 2 müxtəlif həlli olurdu? Diskriminantı 0-dan böyük olsun. Kvadrat tənliyindən danışırıq. Onda olacaq a kvadrat çıx 36 0-dan böyükdür. Bunu həll eləyəcəm. 4 dənəsi üçün sual izah edilən bir sualda. Dördüncü, yazsa ki, buradakı kimi tənliklər sisteminin həlli var. Sadəcə bunu deyir. Onda mən də deyəcəm ki, bu kvadrat tənliyin sadəcə həlli var. Yəni, həqiqi kökdən söhbət gedir. Şəhərlər, kvadrat tənliyin nə vaxt həlli olurdu? Nə vaxt? Yəni, söhbət həqiqi köklərdən gedir. Bu iki halı, yəni birinci ilə üçüncü halı nə edirdik? Birləşdirirdik. Yəni yazırdıq diskriminant 0-dan böyük bərabər olanda kvadrat tənliyin həlli var. Deməli, mənim sualımda da nə yazacağım? A kvadrat çıx 36 0-dan böyük bərabərdir. Bu bərabərsizliyi mən intervallar üsulu ilə həll eləyəcəm. Burada kök almırıq. 36-nı atıb sağa, mənfi müsbət kök almırıq. Bura müsbət, bura mənfi, bura müsbət. İndi deməli nə olacaq? Mənfi sonsuzluqdan mənfi 6-ya, birləşmə 6-dan sonsuzluğa. Bitdi. Bu sual tipi çox möhtəşəm bir sual tipidir. Blok imtahanınıza da hələ gələ bilər. Bir sistemdən 4 dənə sual ortaya çıxa bilər. Yəqin ki, hər kəs anladı. Qeydləri apara bilərsiniz. Dərs YouTube kanalında müəyyən müddət qalacaq. Gəldik buna. Baxın, bərabərsizliyi moduldan izahı var. Diqqətli olun. Modul və bərabərsizliyi. Nədə diqqətli olun? Məsələn, bunun içərisini hələlik siz bu çoxədili kimi düşünməyin. Sadəcə belə bir hala baxaq. Modul x kiçik bərabərdir x nə vaxt ödənə bilər? Yəni, o varmı belə bir ədədlər ümumiyyətlə? Bunu ödəyən bir şey varmı? Şəhərlər var. Çünki bütün müsbət ədədlər bunu ödəyir. Niyə müəllim? Bura müsbət onsuz da nəticə etibarı ilə. Bura nədir? X istər mənfi olsun, onda mənfi olacaq. Onda ödənməz. X onda müsbət olsun, ödənər. Nəyə ödənər? Bərabərliyi ödənər. X mənfi ola bilməz. Mənfi olsa özünüz düşünün. Mənfi 4-ün modulu 4-dən necə kiçik idi ki? Mənfi 4-dən. Ödənməz axı. Deməli, bu o vaxtı ödənir ki, x ya 0-dır ya da 0-dan böyük bərabərdir.
Bu vaxt ödənir. Çünki moduldan özü çıxır və bərabərliyi ödənir. Və müəllim bərabərsizlik verib, səni çaşdırmaq üçün verib. Bu ifadəni necə deyirik? Deyirik ya bərabərdir, ya da ikisi idi. Bütün bərabərliyi ödənir. Bitdi sual. Deməli, mən gələcəm, nə deyəcəm? Deyəcəm ki, bu nə vaxt ödənəcək? Bunun içərisi müsbət imiş. Bura sıfırdan böyük bərabərmiş. Bu da yenə nəyə gəldi? Bərabərsizlik çox görürsünüz bu dəfə. Yenə də bunun köklərini tapırsınız. Biri 5'dir, biri mənfi 2'dir. İntervala düzürsünüz və bərabərsizliyi həll edirsiniz. Son. Deməli, indi bizə nə lazımdır? Bu ifadənin müsbət olduğu aralıq. Mənfi sonsuzluqdan mənfi 2'yə, birləşmə 5'dən sonsuzluğa. Bitdi. Məsələn, əlavə danışım. Belə bir şey ödənə bilərmi? Təbii ki, həmişə ödənər. Niyə? Çünki sən x-in yerinə 1 də qoysun ödənir, mənfi 1 qoysun ödənir, 0 da qoysun ödənir. Yəni mənfisi də, müsbət də 0 da ödənir. Ona görə bu həmişə ödənər. Bəs belə bir şey ödənərmi? Məsələn, kiçik bərabərdir, mənfi x yazıram. Bu belə bir şey mümkündürmü? Müsbətlər üçün mümkün deyil. Çünki 4 kiçik bərabərdir, mənfi 4 deyil. 0 üçün mümkündür. Bir də mənfi ədədlər üçün mümkündür. Baxın, mənfi 4'ün mənfisi müsbət 4 eləyir. Bərabərli ödənir. Deməli, bu da nə vaxt ödənəcək? Bu da ödənəcək x kiçik bərabərdir, yox. Böyük bərabərdir, yoxsa kiçik bərabərdir. Dedi, yaxı, müsbət olsa ödənməz. Kiçik bərabərdir, 0'da ödənəcək. Məsələn, siz üçün misallar qura bilərlər. Yazarlar ki, x kvadrat çıx 4 plus x kvadrat çıx 4 kiçik bərabərdir 0'ı həll et. Belə bir şey yazarlar. Onda nə edəcəksiniz? Deyəcəksiniz ki, bunu atın bu yana. Deməli, əksi olur. Bu gəlir yuxarıdakına. Nə vaxt ödənər? Bunun burası nə olsun? Mənfi. Deməli, son nəticədə bunu həll eləyəcəksiniz. Yəqin ki, anladınız. Həndəsi silsilə sualları. Bu da maraqlıdır. Ətraflı yazılı cavab telefonundan tapşırıqlara gələ bilər. Şəriklər, həndəsi silsilədə təbii ki, yəqin ki, bilirik hamınız. 10 və 11-ci siniflərə aiddir. 9-cu sinif həndəsi silsilə düşmür. Deməli, B2'miz necə tapılırdı? B1 vurulsun 2 ilə tapılırdı. Çünki vuruq söhbəti vardı. Məsələn, B3 necə tapılırdı? B3 tapılanda B2 vurulsun 2 idi. Ya da B3 bərabərdir B1 vurulsun 2'nin kvadratı idi. Yəni B1 birinci əddidir, 2 də silsilənin vuruğu idi. İndi görək nə deyir bizə? Deyir ki, silsilənin ilk 3 əddi naturaldır. Yəni B1, B2, B3 naturaldır. Şəhərlər, bir şeydə diqqətli olun. Nədə? Silsilənin ilk 3 əddinin natural olması, onun vuruğunun natural olması demək deyil. Bu nə deməkdir? Bax, tutaq ki, birinci həddi 20 götürürəm, vuruğu da 2'də 1 götürürəm. Bunu 2'yə bölün 10 eləyir, 2'yə bölün 5 eləyir. Görürsünüz, 3 dənə həddi natural oldu, amma vuruq natural deyil. Deməli, sən burada vuruğu axtarmırsan. Vuruğu axtarmırsan. Bəs nə edeyim? Burada sənə deyir ki, bunlar naturaldır. Deməli, bunlar haqqında bir fikir deməlisən. Ona görə künü tapıram. Künü deyirəm ki, 2B2 bölünsün B1 idi. Künü bunlarla ifadə edirəm. B2'm daxı var axı burada. B1 plus 6 bölünsün B1. Olur belə bir şey. Bəs axı deyir B3 də naturaldır axı. Onda B3'ü də ayrıca araşdırıram. Bu da necə idi? Məsələn, B1 vurulsun 2 idi. Kvadratı idi. İndi B1'imiz natural imiş. 2 də budur. Gətirəm 2'ni də bunun yerinə qoyuram. Və bunu açıram. B1 kvadrat üstə gəl 12B1 üstə gəl 36 bölünsün B1. Onda B1'lər gedir. Kvadratı vardı burada. Qalır B1 kvadrat plus 12B1 plus 36 böl B1'də aşağıda qaldı. İndi diqqətli olun. Buradan yazıram. Bax, B3 bərabər oldu buna. Onda B1 kvadratın B1 ilə böləndə B1 eləyir. Bura 12 eləyir. B1'lər getdi. Burada olur 36 böl B1. Bax, maraqlı, çox bir maraqlı fakta gəlmişik.
Sualda nə deyirdi? Deyirdi ilk 3 ədəd naturaldır. Bax, buradan bir şey naturallardan da təkrar eləyəcəksiniz. Deməli B3 naturaldır, B1 naturaldır. Onda mütləq bu kəsirdə nə olmalıdır? Natural. Yəni 36 bir natural ədədə bölünməlidir. Və sual verirəm, 36 hansı natural ədədlərə bölünür? Oturub sayarsınız. 1-dir, 2-dir, 3-dür, 4-dür, 6-dır, 9-dur, 12-dir, 18-dir, bir də nədir? 36-dır. Bəs yaxşı, mən indi bu elə misal qursaydım, burada 36 yox, 3600 olsaydı necə olacaqdı? 3600'ün natural bölənlərini oturub bax, mən yaza bilmərəm, çaşaram hardasa. Deməli, onda sual gəlir çıxır ki, 36'nın natural bölənlərindən danış. Hə. 36'nın natural bölənləri necə tapılırdı şagirdlər? A üstü x vurulsun, B üstü y vurulsun, C üstü z'in natural bölənlərini tapanda necə yazırdım mən? Yazırdım n say. Qüvvətlərin üstünə bir vahid gəlirdim, vururdum bir-birinə. Buna deyirdik natural bölənlərin sayı. Ona görə 36'nı vuruqlara ayırırıq. Və bunun natural bölənlərin sayını tapanda qüvvətin üstlərinə bir gəlirik, vururuq bir-birinə. Oldu 9 dənə. Yəni 3600 dənə olsa, bunu mən necə yazım? 36 vur 100 yazım. 100 2'nin kvadratı vurulsun 5'in kvadratıdır. 36 da nədir? 2'nin kvadratı vurulsun 3'ün kvadratıdır. Son nəticədə 2 üstü 4'dür, 3'ün kvadratıdır, 5'in kvadratıdır. Onda qüvvətləri bir vahid artırıb bir-birinə vursam, olacaq nə qədər? 45 dənə. O 45 dənədə oturub mən sayan deyildim. Deməli, bu suala mən burasını 60 yazsam, bu sualı şifahi, yəni oturub saymaqla həll eləyə bilmərik. Yaza bilərlərmi? Yaza bilərlər. Çünki sizdən oradan yoxlayarlar ki, natural bölən say düsturu ilə bu sualın əlaqəsini qura biləcəkmi? Bu da belə. Deməli, bu sualda həməndəsi silsilənin vuruqları, hədləri, yəni vuruğu və hədləri arasında əlaqələri gördünüz, həm də natural bölən say düsturunu gördünüz. Gəldik belə yenə bir şeyə, bir suala. Bir Euler Venn diaqramına aid olan sual tipidir. Və kvadrat tənliklərin köklərindən danışır. Deməli, şagirdlər, birinci kvadrat tənliyin köklərini verəndə biz nə yadımıza salırdıq? Viye teoremi. Buna da biz necə viye teoremi deyirlər? Çevrilmiş kvadrat tənliyə uyğun viye teoremi deyirlər. Nə idi çevrilmiş kvadrat tənlik? A'sı 1 olan tənliklərə çevrilmiş kvadrat tənlik deyirdilər. Və mənfi P köklər cəmi idi. Q də nə idi? Köklər hasili idi. Və bu P ilə Q əmsal olaraq ən gözəl belə tapılırdı. Ən rahat tapma qaydası bu idi. İndi Euler Venn diaqramı nə deməkdir bəs? Euler Venn diaqramı sadəcə sənə deyir ki, bunların hər ikisinin ortaq kökü mənfi 2'dir. Başqa bir şey demir. Yəni deyir ki, birinci tənliyin kökünün biri 5'dir, biri mənfi 2'dir. Onu da gətirib burada yerinə qoysam, olur 5 çıx 2'dən 3. P də olur mənfi 3. Q də bunların hasilidir. Yəni Q'nu da tapdıq. Sonra bu tənlikdə də yenə də, məsələn, mənfi M nə idi? Bunların cəmi. Q N nə idi? Bunların hasili. Deməli, buradan 2, buradan da mənfi 8. M də olur mənfi 2. Baxın, burada yazacağım. Deməli, bax, P mənfi 3'dür. Q mənfi 10'dur. Sonra M mənfi 2'dir. N də mənfi 8'dir. Yəni, sən burada viye teoremin bilməlisən. Çevrilmiş kvadrat tənliyə uyğun. Və nedir bunları hesablayın da? Götürün P-ni M-ə vurun. Burada mən bunu soruşsaydım daha maraqlı olardı. Yerlərini dəyişsəydik. Hələ düzgün sualdır, qəşəng sualdır. Buradan deməli bunların hasili olur 6. Burada da bunların hasili olur 80. Deməli olur nə? 86. Yəqin ki, aydın oldu. Euler Venn diaqramının funksiyalar, çoxhədlilər və kvadrat tənliklər, sistemlər, yəni tənliklər deyəndə ümumi sistemi də nəzərə alıram. Bunlarla əlaqəli sual düşmə ehtimalı daha çoxdur. Diqqətli olun. Funksiyasının sıfırlarından danışır. Funksiyanın sıfırı nə idi? Və yenə də bir parabola aid sual vermişəm və bu maraqlı sualdır şagirdlər. Son suallara düşə bilər.
Funksiyanın sıfırları, funksiya kimdir? Y-dir, elə deyilmi? F. Bunu sıfıra bərabər eləyirdik. Yəni biz bu tənliyi sıfıra bərabər eləyədiyimiz tənliyi alırıq. Bax, belə bir tənliyi alırıq. Və nə deyir? Deyir, elə bir m var ki, bu aralıqdadır. Bu nə deməkdir? Yəni deyir, x1-dən nədir ki burada? Bu nə demək istəyir? M daxildir. Yəni m kiçikdir, x1-dir. Sonra bir də nədir? M böyüdür, x2-dir. Və yası var. Çünki bu birləşmə nədir? Və ya. Yəni deyir, yəni elə m var ki, ya x1-dən kiçikdir, ya da x2-dən böyüdür. Bunu biz belə də deyə bilərik. x2 kiçikdir m-dir, o da kiçikdir x1-dir. Belə də deyə bilərik. İndi şəhidlər, mən sizə bir qayda yazıca salım. Sonra buna qaydaq. Bax, bir fx bərabərdir ax kvadrat plus bx plus c. Desək ki, bunun kökləri x1 və x2-lərdir və m kiçikdir, x2-dir, o da böyüdür, x1 şərti ödənsə. Yəni, deyir ki, m x1 və x2 arasındadır. Burada x1, x2 arasına düşmür. Əslində, mən bunu belə eləməliyim. Dayanın, sonra ora qaydacaq. Bunu qurmaq istəmişəm. X1, x2 arasına düşsə, əvvəlcə bunu öyrənək. Onda nə olur? Bunu Viet teoremi ilə yazanda çox uzun gedir. Yenə deyirəm, sualları özümdən qurmuşam şagirdlər. Bu blok imtahanına da gələ bilər. Amma qrafik yoluna bunu başa düşmək daha rahat olur. Siz qrafiki də çəksəniz, yenə də əziyyət çəkərsiniz. Ona görə burada qayda kimi bunu öyrənməniz ən gözəlidir. Qayda nədir? Bax, A vurulsun x-in yerinə. Bax, x-in yerinə m yazırsan, bu da kiçikdir 0 olur. Bax, bu qaydaların ödənməsi üçün bu bərabərsizliyi həll etməlisiniz. Bax, bunu bilin. Bunu bir qayda kimi dəftərinizə qeyd edin. Qrafiklə əslində YouTube kanalımda bunun isbatı var. Anar Həsənov YouTube kanalında, burada yox. Oradan baxa bilərsiniz. Deməli, indi burada da mən nə quracam? Bax, A-m nədir? 1-dir. M-dəki M-dir. Deməli, A, yəni 1 vurulsun. X-in yerinə burada M qoyacam. Bunu həll eləyəcəyik. Düşər. Deməli, onda bu nə olur? M kvadratı çıx, M kvadratı çıx, 3M plus M çıx 16 kiçikdir 0. Bunda sadələşdirəndə 2M çıx 16 kiçikdir 0, M böyükdür, mənfi 8 olur. Mənfi 8-dən böyük olan ilk ədəd də nədir? Mənfi 7-dir. Bu tipi düşə bilər, çünki proqramımızda var. Məsələn, bir dənə də özümdən sual qururam bunun üçün. Yazıram fx bərabərdir 2a minus 1 vur x kvadratı minus 3a minus 1 vurulsun x. Bax, bura 5 atım. Plus tutaq ki 7. Yazıram ki, a-nın hansı qiymətində kökün biri 1-dən balacadır, digəri 1-dən böyükdür. Bunu bəzən belə də yazarlar. Bax, x1 kiçikdir 1-dir, o da kiçikdir x2-dir. Bayaq ki, m var idi, m indi hardadır? M 1-dir, budur. Mən də bayaq ki, qaydanı necə yazmışdım? A vurulsun f, m kiçikdir 0 olmalıdır. Yəni, a-mız x-in yanındakı olan ədəddir. Kvadratın yanında olan ədəddir. Deməli, burada 2a minus 1-dir. Vurulsun m. M nədir? Budur. 1. Deməli, gətirəm x-in yerinə 1 yazıram. Və bu kiçikdir nə olur? 0-dan. Onda biz nə alırıq? 2a minus 1. Vurulsun sadələşdirəndə burada 11 çıxılsın a. Kiçikdir 0. Bu bərabərsizlik intervallar üçündən həll edirsiniz. Fikir versəniz, bərabərsizliklərin digər sual növləri ilə sıx əlaqəli sualları olur. Bu sual çox yerdə var. Boş elə dediyiniz kitabda yox, hər yerdə var. Bütün əvvəlki toplularda da vardı. Abituriyent jurnalına da düşmüşdü. Yəni bu sual proqramda var. Hansısa kitabda olmağı ilə deyil. Gəlin buna baxalım. Bax, yenə bir maraqlı sual vermişəm burada. Yazmışam ki, bu şərtini ödəyən həndəsi silsilə üçün S6-nı tapın.
İndi biz həndəsi silsilədə SM düsturumuz necə idi? B1 vurulsun, Q'nun üstündə N çıx 1 bölünsün Q minus 1 idi. Buna nə deyirdik? Həndəsi silsilənin ilk N həddinin cəminin düsturu deyirdik. Siz bunu hansı düsturla qarışdırarsınız? Sonsuz azalan həndəsi silsilənin düsturu ilə. Sonsuz azalan həndəsi silsilədə modul Q1-dən balaca olurdu və bütün hədlərin cəminə deyirdik sonsuz azalan həndəsi silsilənin cəm düsturu. Bundan qarışdırmayın ha. Ona deyirlər sonsuz azalan həndəsi silsilənin cəmi. B1 bölünsün 1 minus 2. Bu o deyil. Burada sənə deyir ki, ilk 6 həddin cəmini tap. Yəni B1-dir, B2-dir, B3-dür, B4-dür, B5'dir, bir də B6'dır. Bunların cəmi sizdən istəyir. Onda B6 nə olacaq? S6 onunda necə olacaq? Üzrü sayın. B1 vurulsun Q'nun üstündə 6 minus 1 böl Q minus 1. Q'nun var. Yerinə qoyacaqsan, amma B1'in yoxdur. Gətirib B1'i yerinə də qoymağını da tapa bilərsiniz. Problem deyil. İndi B1'i çölə çıxardanda 1 plus Q kvadrat 9 plus Q üstü 4 81 bərabərdir 40. Onda yenidən B1 vurulsun 91 bərabərdir 40. B1 bərabərdir 40 bölünsün 91. Aparıb yerinə qoyarsınız, yazarsınız. Amma şahirdlər, bu üsula mənim xoşum gəlməz. Niyə? Çünki 3'ün üstü 6 da elə bir ədəd deyil. Onu da hesablamaq var. Burada problem nədir? Baxın, mən bunu kubu üstündə 6 görən kimi kub yadıma düşər. Bunu da kubla vurğuları ayıranda B1 vurulsun Q üstündə kvadrat minus 1 kublarla ayırıram. Q üstündə 4 plus Q kvadratı plus 1. Bölünsün Q minus 1 də burada var. Baxın, buradakı B1'i gətirib bunun yanına yazsam, bax elə bu yuxarıda var. Baxın. Burada. Sual bitdi. Deməli onda biz nə edirik? Biz gətiririk və yuxarıdakının yerinə 40 yazırıq. Daha B1 nədir maraqlı deyil. Bunu da vurğuları ayıranda Q plus 1 qalmışdı. Q də 3'üdür. Bu da eləyir 4. Bu da eləyir nə qədər? 160. Gördünüzmü nə qədər rahat? Daha B1 nədir? Nə bilim Q ilə onun əlaqəsinə ehtiyac olmur. Mən bunu nə ilə ayırdım? Kublarla ayırdım. A kubun minus B kubunu necə vurğulara ayırırdıq? A minus B, A kvadratı plus AB plus B kvadratı. Vurğulara ayırdım. Hesablama əməliyyatı aparmaq üçün. Bu suala ait sualınız var mı? Davam edək. Gəlmişəm belə bir suala. Deyirəm bu ifadəsini sadələşdir. Şəhidlər, burada problem nədədir? Bax, siz nəyi qarışdırmayın. Diqqətli olun. Bax, x kvadratı ilə və yaxud da x üstü 4, burada da 4 ilə bunun arasında çox fərq var. Çünki sən məsələn, belə bir şey yaza bilməzsən. Burada da 4. Niyə müəllim? Çünki sən burada birinci kökün altına mənfi yazıbsan, cüt dərəcədən. Sonra da üstünə 4 yazıbsan. Yəni mənfi 4-cü dərəcədən mənfi 3'ü 4 dəfə gələ vuran bir-birinə. O mümkün deyil axı. Yəni birinci kökün altına mənfi yazmaq olmaz. Bəs bu nədir? Burada isə kökün altında x üstü 4 yazıbsan. Bu problem deyil. Yox, bu elə həm 9'dur, həm 10'dur, həm 11'dir. Bu tipdən elə topluda var. Sadəcə mən biraz hərflərini dəyişmişəm. Yəni, bunun mənası həmişə var. Bu nə idi? Modul x idi. Burada x'in nə olmasının marağı yox idi. Amma bunun isə diqqətli olmalıydın. Kökün altına cüt dərəcədən x yazıbsan. Bu isə yalnız və yalnız x mənfi olmayan qiymətləri üçün yaza bilərsən. Yenə deyirəm, məsələn, mənfi 3-cü 3, 4-cü dərəcədən belə bir şey mümkün deyil yazasan. Yəqin ki, anladınız. Onda bundan x çıxırdı. Yəni, nümunə gətirim. Məsələn, 4-cü dərəcədən 5 üstü 4-dən elə 5 çıxırdı.
Bu idi problem. Onda nə edəcəyik? Diqqətli olun. Buradan mən, elə bu sözü silirəm buradan. Bax, bunun mənasının olmasını araşdıracağım. Yəni, yazacağım ki, x minus 5 sıfırdan böyük bərabər olmalıdır. Onda b-ni atanda bir yana sağa, x-in b-dən böyük olduğuna gəlib çıxırıq. Bax, modulda mən sizə bayaq nə dedim? Dedim ki, modulda bizə lazımdır ki, içəri ya müsbət, ya mənfi onu araşdır. Onda x b-dən böyük olduğuna görə bura necə dəhdir? Mənfi. Onda mənfidən nə çıxırdı? Əksi. Və diqqətli ol. Mənfidən nə çıxırdı? Əksi. Bəs yaxşı, bu nə idi? Bu elə özü çıxacaqdı. Sadələşdirin, qalır 2024. Yəqin ki, anladınız. Deməli, şagirdlər, baxın, bir də sizə izah edeyim. Məsələn, bax, belə bir sualda, məsələn, bura 6 yazıram, burada 6 yazıram. X-in nə olması önəmli deyil. X burada hər şeydir. Səbəb? Çünki üstündə 6 yazılıb. Bax, kökün altında da üstündə 6 yazılıb. 6 dəfə vurmaq müsbət deməkdir də. Yəni, 0-ı götürməsək müsbət deməkdir. Ona görə elə bu modul çıxırdı. Və bunun nəticəsi elə moduludur. Amma mən bunu belə yazsam, bax, kökü bağlamışam. Deməli, mən qəbul eləmişəm ki, bu belə bir ifadə var. Onda qəbul eləmişəmsə, bu x minus 2 cüt dərəcədən 0-dan böyük bərabər olmalıdır və x 2-dən böyük bərabər olur. Hə, indi üstündə 6 o deməkdir ki, bu 6'lar nə inir? Gedir. Onda buradan oldu x minus 2. Belə.